Salam değerli izleyiciler, 10 aprel 2024-cü il bir vacib xəbər diqqətinizə çatdırıram. Bugün saat 15:20 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının Qubadlı rayonunun Cizimli Yaşayış Məntəqəsinin ərazisindəki Sərhəd Döyüş Məntəqəsinin xidməti ərazisində müqabil ərazidə Ermənistanın Nerkin Xnozersk kəndi istiqamətindən 2 nəfərin dövlət sərhədini pozaraq 200 baş malqaranı təxminən 300 metr Azərbaycan ərazisinə keçirməsi aşkar olunub. Manşetazın məlumatına görə bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Bildirilib ki, dövlət sərhədinin pozulmasının qarşısını alan sərhəd naryadımıza Ermənistan Silahlı Qüvvələrinin döyüş postundan atəş açılıb və nəticədə baş leytinant Rövşən Məmmədov yaralanıb, hərbi qulluqçu təxirə salınmadan tibb müəssisəsinə təxliyə olunub. Hazırda əməliyyat şəraiti sabitdir və bölmələrimizin nəzarəti altındadır. Ermənistan tərəfinin bu növbəti təxribatına görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.